Bakı Ali Neft Məktəbində ilk məzun günü keçirilib. Təhsil ocağının rektoru Elmar Qasımov məzunları və onların valideynlərini əlamətdar gün münasibəti ilə təbrik edib, onlara gələcək həyatlarında və peşə fəaliyyətlərində uğurlar arzulayıb. Bildirib ki, Bakı Ali Neft Məktəbinin məzunları təhsil dövründə bir sıra uğurlara imza atıblar. Ali Məktəbin bir sıra məzunu dünyanın ən nüfuzlu ali təhsil müəssisələrinin magistratura pilləsinə təqaüd qazanmaqla daxil olub. Digərləri isə Sokar Türkiyə, Star Neft Emalı Zavodu, BP və digər transmilli şirkətlərə işə qəbul olunublar. Sokarın prezidenti Rövnəq Abdullayev məzunları Azərbaycanın milli təhsil brendi olan Bakı Ali Neft Məktəbinin ənənələrini davam etdirib, yüksək səviyyəli neft-qaz mütəxəssisi olmağı arzulayıb. Məzun günü diplomların təqdim olunma mərasimi ilə davam edib. 2016-2017-ci tədris ilində Ali Məktəbin 102 məzunu Bakı Ali Neft Məktəbinin və Heriot Watt Universitetinin diplomlarını alıb. 102 tələbəmiz məzun olur. Mən bu münasibətlə bütün məzunlarımızı bir daha təbrik edirəm. 102 tələbəmiz neft-qaz mühəndisliyi və kimya mühəndisliyi ixtisası üzrə təhsil alıblar və hal-hazırda bugün gördüyünüz mərasimdə biz onlara həm Bakı Ali Neft Məktəbinin, həm də Böyük Britaniyanın Heriot Watt Universitetinin diplomlarını təqdim etdik. Məzunlarımız həm SOCAR-ın, həm Azərbaycanda fəaliyyət göstərən bütün transmilli şirkətlərin, eyni zamanda Türkiyədə STAR, PETKİM müəssisələrində çalışmaq üçün bir neçə gündən sonra əmək fəaliyyətindən başlayacaqlar. Xatırladaq ki, Şotlandiyanın Edinburgh şəhərində yerləşən Heriot Watt Universiteti ilə Bakı Ali Neft Məktəbi arasında iki diplom layihəsi çərçivəsində mütəxəssis hazırlığı ilə bağlı əməkdaşlıq müqaviləsi imzalanıb. Bu müqavilə çərçivəsində Ali Məktəbdə bakalavriat səviyyəsində neft-qaz mühəndisliyi və kimya mühəndisliyi ixtisasları üzrə mütəxəssis hazırlığı Heriot Watt Universitetinin tədris proqramları əsasında həyata keçirilir. Belə bir ali məktəbi oxuyub bitirməyimizə və ilk məzun olmamıza çox şadıq və bir qürur duyuruq. Bu 5 il ərzində bu ali məktəb bizə Avropa və dünya standartlarına uyğun olan təhsildən savayı böyük fürsətlər, şanslar, həyat dərsləri verib. Bugünkü gündə bu əldə etdiyim bu uğur Amerikanın ən nüfuzlu universitetlərindən birinə magistr pilləsinə qəbul olmuşam. Çox xoşbəxtəm, yəni bilmirəm bu hisslərimi necə ifadə edə bilərəm. Yəni sözlə ifadə oluna bilməyəcək hisslərdir. Yəni iki diplom almaq, bu cür universitetdən məzun olmaq, yəni hisslərim belə necə içimdən dolub daşır. Çox sevincli andı mənim üçün. Sonda mantiya geymiş məzunların ənənəvi papaq atma mərasimi keçirilib.